Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda bir ailə məhv oldu. Azərforum Qafqazinfoya istinadən xəbər verir ki, İsmayılıda bir ay əvvəl arvadının ölümünə dözməyərək özünü bıçaqlayan kişi bugün intihar edib. 44 yaşlı Pərviz Əliyev yaşadığı evin yaxınlığında məftillə özünü asıb. Onun meyiti sakinlər tərəfindən aşkar edilib. Qeyd edək ki, P. Əliyevin arvadı ötən ay xəstəlik səbəbindən vəfat edib. O, arvadının ölümünə dözməyərək intiharı cəhd edib, ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Uzun illər evli olmuş cütlüyün övladı olmayıb.